Qazi Kapitanımız Əhmədov, dəyərli şəhid valideynlərimiz və tədbir iştirakçıları. Bildiyiniz kimi bugün bizim vətən üçün doğulan, vətən üçün yaşayan və vətən üçün şəhadətə ucalan iki şəhidimiz Şəhriyar və Sübhanın anım günüdür. Bildiyiniz kimi bizim 30 ilə yaxın torpaqlarımız mənfur və hiləcər düşmənimiz olan ermənilərin tapdağı altında qaldı. Bizə zəfər sevincini yaşadan, bizi əbədi və əzəli torpaqlarımızdan qaytaran bizim qəhrəman şəhidlərimiz oldu. Mən ümumiyyətlə hər tədbirdə vurğuluyuram buna. Ümumiyyətlə bir Şuşalıya, Şuşalının Şuşa həsrətinə son qoyan, Zəncilanını öz doğma Zəncilanına qovuşduran, Qarabağını öz Qarabağ torpağına qovuşduran elə məhz bizim qəhrəman şəhidlərimizdir. Biz istər 44 günlük müharibədə, istər də 23 saat olan döyüş əməliyyatlarımızda biz öz gücümüzü mənfur düşmənimizə göstərdik. Bizi kürə axtmaqla hədələyən erməni silahlı qüvvələrini biz elə məhz şəhidlərimizin sayəsində Yevlaqda danışıqlar masasına otuzdura bildik. Bunların hamısı elə məhz bizim bu qəhrəman şəhidlərimizin sayəsindədir. Mən bir daha şəhid valideynlərinə, şəhid ailələrinə dərin üzünlə baş sağlayıram. Allah Cənab Ali Başkomandanımızı qorusun, Allah şəhidlərimizə rəhmət eləsin. Əziz həmvətənlərim.